Səmalara qalxan hər bir təyyarə sanki insanlığın elm və texnologiya ilə birlikdə qazandığı möhtəşəm uğurun simvoludur. Amma bəzən bu uğur qanadlarını faciəvi şəkildə qırır. Səmalardakı sükut qəfil çığırışlara, tüstü və alova bürünür. Tarixin ən dəhşətli təyyarə qəzaları insanlara ölümün soyuq nəfəsini hiss etdirən filmlərdən daha real, daha qorxulu ssenarilərə çevrilir. Təyyarə qəzaları aviasiya tarixinin ən kədərli səhvələridir. Bu qəzalar bir anlıq texniki nasazlıq, insan səhvi və ya təbii fəlakətlər nəticəsində minlərlə insanın həyatını itirməsinə səbəb olur. İndi isə gəlin tarixin ən dəhşətli təyyarə qəzalarına nəzər salaq. Tenerife hava limanı faciəsi. 27 mart 1977-ci ildə Kanar adalarının Tenerife Los Rodeos hava limanında KLM və Pan Am şirkətlərinə məxsus iki nəhəng Boeing 747 təyyarəsi toqquşdu. Dumanlı hava şəraiti və hava limanının sıxlığı səbəbindən təyyarələr eyni uçuş zolağında hərəkət edirdi. KLM təyyarəsinin kapitanı radio əlaqəsini düzgün başa düşməyərək uçuş icazəsi almadan hərəkətə başladı. Bu zaman Pi AM təyyarəsi hələ də uçuş zolağında idi. Dumanın təsiri ilə bir-birlərini görməyən təyyarələr toqquşdu. Nəticədə hər iki təyyarə tamamilə alovlandı. KLM təyyarəsindəki 248 nəfərin hamısı, Pan AM təyyarəsində isə 335 nəfər həyatını itirdi. Ümumilikdə 583 nəfər həlak oldu. Bu aviasiya tarixində ən ölümcül qəza hesab olunur. Japan Airlines uçuş 123. 12 avqust 1985-ci ildə Tokyo-Osaka reysini həyata keçirən Japan Airlines-a məxsus Boeing 747 təyyarəsi idarəetməni itirərək dağa çırpıldı. Qəza 7 il əvvəlki bir texniki nasazlıq səbəbindən baş verdi. Təyyarənin arxa təzyiq divarında yaranmış qüsur uçuş zamanı divarın parçalanmasına və kabin təzyiqinin itməsinə səbəb oldu. Təyyarə havada qeyri-sabit şəkildə 30 dəqiqə boyunca dövrə vurdu və sonda Yaponiyanın Takama dağlarına çırpıldı. Təyyarədə olan 524 nəfərdən 520-si həlak oldu. Bu, bir təyyarədə ən çox insan itkisi ilə nəticələnən qəza idi. Çarxi-Dadri hava toqquşması. 12 noyabr 1996-cı ildə Hindistanın Çarxi-Dadri bölgəsində iki təyyarə havada toqquşdu. Saudi Arabian Airlines-a məxsus Boeing 747 təyyarəsi və Qazaxıstan Airlines-in Ilyushin Il-76 təyyarəsi havada səhv yüksəkliyin seçilməsi nəticəsində bir-birinə çırpıldı. Saudi təyyarəsi Delhidən havaya qalxırdı. Ilyushin isə enişə hazırlaşırdı. Hər iki təyyarənin pilotları hava hərəkəti idarə etmə qülləsinin təlimatlarını səhv başa düşdülər. Anlaşılmazlıq və səhv hündürlük seçimi səbəbindən təyyarələr bir-birinə çırpıldı. Havada toqquşma hər iki təyyarənin partlaması ilə nəticələndi. Hadisədə 349 nəfər həlak oldu. Bu tarixdə ən ölümcül havada toqquşma hadisəsidir. Türk Hava Yolları DC-10 qəzası. 3 mart 1974-cü ildə Türk Hava Yollarının məxsus DC-10 təyyarəsi Paris yaxınlığındakı Ermenonville meşə sahəsində yerə çırpıldı. Bu hadisəyə səbəb isə təyyarənin yük qapısının düzgün şəkildə bağlanmaması idi. Təyyarə havaya qalxdıqdan sonra yük qapısı qopdu, kabin təzyiqi itdi və təyyarənin arxa hissəsindəki idarə etmə sistemləri sıradan çıxdı. Təyyarə tam idarə etməni itirdi və sürətlə yerə çırpıldı. Çırpılma nəticəsində 346 nəfərdən heç biri sağ qalmadı. Bu, o dövrdə ən ölümcül təyyarə qəzası idi. Air India uçuş 182. 23 iyun 1985-ci ildə Air India'ya məxsus Boeing 747 təyyarəsi Atlantik okean üzərində terror aktı nəticəsində partladı. Kanadanın Toronto şəhərində Londona uçan təyyarəyə yerləşdirilən bomba uçuş zamanı partladıldı. Terror aktı Sikh separatçı qrup tərəfindən həyata keçirilmişdi. Təyyarə tamamilə dağıldı və okeana düşdü. Baş vermiş hadisədə 329 nəfər həyatını itirdi. Onlardan 268-i Kanada vətəndaşı idi. Bu hadisə Kanadanın tarixində ən böyük kütləvi qətl hadisəsi kimi qeyd olunur. Bu qəzalar aviasiya tarixində iz qoyan dəhşətli hadisələrdir. Təəssüf ki, bu hüzünlü hadisənin biri bizim ölkə üçün də baş verdi. Dekabrın 25-i səhər saatlarında Azərbaycan Hava Yollarına məxsus JK-8243 nömrəli Bakı-Qrozny reysini yerinə yetirən Embraer 190 təyyarəsi Xəzər dənizi üzərində fövqəladə vəziyyət siqnalı verib. Təyyarə Aktau şəhərinin 3 kilometr yaxınlığında qəza eniş etməyə çalışarkən ağır zədə yaranıb və yerə çırpılıb. Son məlumatlara görə hadisə nəticəsində göyərtədə olan 62 sərnişindən 36-sı həyatını itirib.
26 nəfər isə sağ qalıb. Bu faciə Azərbaycan və bütün region üçün böyük itki oldu. Hökumət dərhal hadisə ilə bağlı araşdırmalara başladı və hadisənin səbəblərini müəyyənləşdirmək üçün xüsusi komissiya yaradıldı. Bu qəza aviasiya təhlükəsizliyinin əhəmiyyətini bir daha xatırladır. İstintaq nəticəsində əldə olunacaq məlumatlar gələcəkdə belə hadisələrin qarşısını almaq üçün mühüm rol oynayacaq. Təyyarə qəzası yalnız ölənlərin ailələrinə deyil, həm də bütün Azərbaycan xalqına dərin təsir göstərdi. Bu hadisə hər birimizə insan həyatının dəyərini xatırladır. Sağ qalanlara tezliklə sağalmağı arzulayır, həlak olanlara Allahdan rəhmət, yaxınlarına isə dərin hüzünlə baş sağlığı veririk. Başın sağ olsun Azərbaycan.